Axşamınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Xoş gördük sizi. Dünya televiziyasını bütün dünyadan izləyən əziz və hörmətli tamaşaçılarımız. Bilirəm ki, hər həftənin cümə gününü səbirsizliklə gözləyirsiniz ki, elə bu vaxt, bu vədə sizin evlərinizə qonaq gələk və çox gözəl yarışma iştirakçılarımızın ifalarını dinləyəsiniz. Bugün də belə olacaq, bugün də dəyişməyə aşıq yarışmasının ifaçılarını dinləyəcəksiniz. Bilirəm ki, əsrlərdən bugünə qalan bizim ən gözəl neymətimiz olan aşıq səsi, aşıq havası, saz havası hər bir Azərbaycanlının damarında axan qanı deməkdir. Bu axşam bizimlə bərabər olun, birlikdə ifaçıların səsini, sədasını eşidək və bundan xoşhal olaq. Mən bütün iştirakçılarımızı salamlayıram. Hər biri artıq studiyada öz yerlərini tutublar. İnanın ki, hər biri həyəcanlıdır. Çünki bildiyiniz kimi bu yarışma SMS-lərlədir və ona görə hər biri sizə güvənirlər, sizə arxalanırlar. Onları bu axşam da bilirəm ki, tək qoymayacaqsınız. Mən məmnuniyyətlə münsiflər heyətimizi salamlamaq istəyirəm. Ötən yarışmalarımızda olduğu kimi bu dəfə də münsiflər heyətimiz hər biri gəlib yerindədir. Mən məmnuniyyətlə onları təqdim etmək istəyirəm münsiflər heyətimizi. Aşıq Neymət Qasımlı, Neymət müəllim İncəsənət Universitetinin müəllimidir, filologiya üzrə fəlsəfə doktorudur və əməkdar incəsənət işçisidir. Xoş gəlmisiniz. Alqışlayaq biz Aşıq Neymət Qasımlını. Aşıq Avdı Musayev, Ozan Aşıq müsabiqəsinin qalibidir. Aşıq, xoş gəlmisiniz, səfa gətirmisiniz məclisimizə. Belə deyirlər, eləmi Aşıq gələndə? Və mən məmuniyyətlə Aşıq Vüqar Mahmudoğlunu təqdim etmək istəyirəm. Bir gürültülü alqışlar. Bütün iştirakçılarımıza ürəkdir vermək üçün, onların pərəstişkarı olmaq üçün, onlara bir dayaq olmaq üçün gələn bütün bizim tamaşaçılarımızı da, studiyada əyləşən tamaşaçılarımızı da salamlayıram. Gəlin bu axşamı birlikdə, hamımız birlikdə bir olaq və ən yaxşı iştirakçımızı elə bu gecəni qalib eləyək. Çünki keçən dəfə bizim proqramımızdan 3 nəfər iştirakçı ən az səs topladıqlarına görə sona qalmışdılar. Mən deməyəcəm ki, bugün kimsə gedəcək, kimsə qalacaq. Bu aşıq yarışması elə bir yarışmadır ki, düzdür Vüqar müəllim? Burada qalib və yaxud məğlub yoxdur. Çünki aşıq sənəti ilə məşğul olursa, köksünə sazı basıb ifa eləyirsə, onların hər biri bizim üçün qalibdirlər. Amma yenə də biz öz yarışmamızın şərtlərinə uyğun olaraq adlarını çəkmək istəyirəm. Vüqar Paşayev. Qalx ayağa zəhmət olmasa, SMS-lərinizi göndərəndə onun iştirak nömrəsi 01-dir mənim əzizlərim. Samir Pənahıv. Bizim ən yaşda kiçik olan 12 yaşlı Samirimizdir. Samirin isə iştirak nömrəsi 02-dir. Və İsmail Məmmədov. İsmail Məmmədovun iştirak nömrəsi 05-dir. Gəlin bir ürək-dirək verək onlara, bir alqışlayaq. Bir alqışlayaq. Vəziyyət yaxşıdırmı? Əhval-ruhiyyə yaxşıdır. Əgər ifadan sonra nə olacaq hələ? Münsiflər heyətini mən çox istəyərdim ki, bir aşıq sözü desinlər, bir xeyir dua versinlər iştirakçılarımıza ilk olaraq. Buyursunlar. Kimdən başlayaq, müəllim? Hə, başdan başlayaq. Buyurun. Axşamınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları, Dünya TV-nin izləyiciləri, auditoriya, hörmətli aparıcı. Təşəkkür. Siz də salamlayırıq, iştirakçıları salamlayırıq. Və bir neçə həftə davam edir bu yarışma. Burada bayaq siz qeyd edirsiniz, mən də bir daha qeyd edirəm ki, yəni burada uduzma yoxdur. Təbii ki, kim qalib gəlirsə, sazımızın qalib olmasıdır. Yəni yaşından, başından asılı olmayaraq, sazı ifa edirsə, sözü dürüst danışırsa, o artıq bizə gərəkdir və xüsusilə də aşıq zərgərlərinə deyək, aşığı başa düşən insanlara lazımdır, gələcəyimizə lazımdır. Bu məqsədlə də, bu məramla da, yəni bu layihənin fikri odur ki, buradan aşıqlar, istedadlı uşaqlar çıxsın. Aşıq Avdı kimi və digər aşıqlarımız kimi o müsabiqədən çıxanlar gələcədə öz sözlərini desinlər. Birbaşa örnəkdir, hörmətli iştirakçılar, yəni Avdı müəllim, bugün görürsünüz, həmən bu müsabiqədən, həmən bu deyişmədən çıxıb və şükür Allah ki, öz sözün deyib. Mən nə deyirəm, hamıza uğurlar arzulayıram. Bu uşaqlar hamısı bir-bir bizi için, hər biri bizi için əzizdirlər. Sizə uğurlar arzulayıram, yaxşı ifa göstərim. Mən keçən verilişdə də dedim, çalışın, o vaxtdan yaxşı sənətkarlar 3 dəqiqə, 5 dəqiqə ilə öz sözünü, sənəti öz mührünü vururlar. Yenə deyirəm, yaşından asılı deyir. Bax, Samiri hamı çox istəyir.
Yaşı azdı, amma doğrudan sənəti yaşından çox böyüdü. Mən tam səmimi deyirəm. Və elə burada eləşənlər biraz yaşlıdır. Vüqar qardaş çox gözəl ifa elədi. Bayaqları elə bu məşq zamanında gördüm. İsmail artıq yaşlı başlıdır. Onun da mənə elə gəlir ki, onun heç nə ehtiyacı yoxdur. Yəni tərifə ehtiyacı yoxdur. Və göstərəcəyi bugün hamımız, hər üçümüz öz istedadınızı göstərin və xalqın sevgisini qazanın. Və bir də yaxşı müraciət edin, isminiz zəif olmasın. Bir daha hamımıza uğurlar arzulayıram. Sağ olasın. Təşəkkür edirik. Buyurun, Aşıq Nemət öz sözünü buyursun. Axşamınız xeyir olsun. Bugün çox gözəl bir yarışma keçəcəyik. Çünki aparıcımızın özünün verdiyi ruh bəs edir artıq. Təşəkkür. Dünya TV-nin dünyaya yayımlanan bu kanalı mənə elə gəlir ki, çox baxılmağı ilə bərabər həm də bugün məsuliyyətli bir aşığın seçimində laqeyd qalmayacaq. Bu nöqtəyi nəzərdən mən fəalları, biraz da fəal olmağa dəvət edirəm. Bugün çıxış edəcək mənim iki şagirdim və o birisi də elə fərq yoxdur. Onu da şagirdim demək olar. Onların yerinə mən çox həyəcanlanıram. Ona görə həyəcanlanıram ki, biraz da mənim məsuliyyətim sizə olunacaq. Ancaq bunlara baxmayaraq, mən üzümü tuturam xalqımıza. Siz ədalətli olun, yüksək səviyyəli ifa göstərəni qalib eləyin, sənətkarı qalib eləyin. Çalay aşıq çal sazını ruhuma təzəlik gətir. Babamın xoş avazını bir şirin sözə bük gətir. Bugün o babalarımızın bizə miras qoyduğu sənətin, sözün, gözəlliyini siz bizlərə təqdim edin. Biz də sizlərə xeyir duanı verək və xalqımız da sizləri qaliblər cəryəsində görsün. Təbii ki, Vüqar qardaşım dedi, bayaq gözəl sözlər dedi, bu sənətdə uduzmaq yoxdur. Bu yarışmada uduzmaq yoxdur. Çünki Dünya TV-nin sizə yaratdığı bu şərait sizin üçün ən böyük bir qalibiyyətdir, ən böyük bir sənət məktəbidir. Siz burada bəlkə də bundan sonra keçə bilməyəcəyiniz bir məktəb keçirsiniz. Bunu unutmayın. Və bu sizin həyatınızda ən müqəddəs bir varlıq kimi qızıl hərflərlə yazılacaq. Sizlərə uğurlar arzu edirəm. Tamaşaçılarımıza da aktiv olmağı xahiş edirəm. Təşəkkür edirik sizə. Buyur, Aşıq Abdı, görə siz nə deyəcəksiniz? Axşamınız xeyir olsun. Mən də bütün televiziya tamaşaçılarını salamlayıram. Burada auditoriyada əyləşən qonaqlarımızı salamlayıram və aşıqlarımıza uğurlar arzu edirəm. Yəni, nə deyərdim? Müsabiqə deyəndə Vüqar qardaşım vurğuladı. Çox sağ ol, Vüqar. Müsabiqə belədir ki, müsabiqə, yəni, hamısı kənddən gəlirlər, demək olar ki, çoxu. Yəni, mənim özüm də kənddən gəlmişdir. Bu müsabiqə birdən-birə, məsəl üçün, bəyək dostlarımız vurğuladı, birdən-birə 180 dərəcə dəyişə bilər sənin həyatını. Dəyişəndə, yəni, gərək çaşmayasan. Ki, səni burada qalib elədilərsə, ondan daha da təmkinli, daha da dəyanətli olasan ki, bu oyununa daha da böyük yük düşür. Ki, sən bu sənətdə qalib olubsansa, bu yükü ləyəxli daşımalısan. Çünki bu, babalarımızdan bizə miras qalıbdır. Bu, dünənki, sıraha günkü, 5 günün sənəti döyü bu. Bu, qədimdən gələn bir sənətdir. Babalarımızdan bizə keçirdi. Biz də bu sənəti qorumalıyıq, sinəmizdə möhkəm saxlamalıyıq ki, bunu heç bir bədnam qonşularımızla bu sənətə gələnə bilmirlər, gələnməsinlər də. Nəsə bir musiqisin, bu saz havamızın bir telini götürə bilməsinlər onlar. Çünki bu bizim özümüzünküdür, bu bizə məxsusdur, yəni Türkiyə məxsusdur, biz də Türkiyik. Allah Türkiyə qorusun, bütün xalqımıza can sağlığı arzu edirəm və gözəl, yaqın ki, Neymət qardaşım deyədi, bugün gözəl yarışma keçəcək, uşaqlara uğurlar arzu edirəm, xalqımıza imkan versin, Allah təala ki, bax, bu gənclərimizə dəstək olsun. İnşallah. Təşəkkürümü bildirirəm. Alqışlayaq Münsiflər heyətini. Biz hazırıqmı gözəl-gözəl ifalarımıza? Bugün bax, mənə söz verirsiniz. Gözəl ifalar edirsiniz, bir-birindən yaxşı. O əsl mənasında deyir, meydanı ki sizə veriblər, o meydandan, o fürsətdən istifadə edirsiniz ki, yaxşı da SMS-lər alasınız. Bəlkə biz belə eləyək, hal-hazırda SMS faizlərinə baxaq. Bu üç iştirakçının, Vüqar Paşayevin iştirak nömrəsi 1 olan, Samir Pənahovun, bir də İsmail Məmmədovun. Aha. Deməli, Vüqar Paşayev 28 tam 10-da 28.
Vüqar Paşayev 33-84. Aha. Samir Pənahov 28-28, İsmail Məmmədov 37-38. Bildik. Bunları bildik. Gəlin indi biz bizə izləyən tamaşaçılarımıza hansı abonentlərdən hansı SMS-ləri göndərə bilərlər? Bax bunları söyləyək. Əziz Azərsel və NAR abonentləri, əgər siz bizim iştirakçılarımıza bir səs göndərmək istəyirsinizsə, 93-212-yə səs göndərə bilərsiniz. Əgər 15 səs göndərmək istəyirsinizsə, 93-223, bax buna göndərə bilərsiniz. 30 səs göndərmək istəyən bizim izləyicilərimiz isə 93-250-yə səs göndərə bilərlər. Hörmətli Baksel abonentləri, siz bizim iştirakçılarımıza səs göndərmək istəsəz, bir səs üçün 93-12-yə, 15 səs üçün 93-23-ə, 30 səs üçün isə 93-50-yə səs göndərə bilərsiniz. Rusiya operatorlarından isə iştirakçılarımız üçün iştirakçı nömrəsinin qarşısına A, Z, S yazırsınız və 8151-ə SMS-lərinizi göndərirsiniz. Proqramın sonuna qədər mən bütün izləyicilərimizdən rica eləyirəm, ən gözəl ifaçıya bir-birinin ardınca SMS-ləri göndərirsiniz. Belə eləyək, ifalarımıza başlayaq mı? Münsiflər heyətimiz icazə verirsinizmi? İfalara başlayaq. Onda biz elə 01, birinci Vüqardan başlayaq. Vüqar bir gözəl ifa eləsin bu axşamın. İlk ifası səndən gəlsin. Axşamınız xeyir olsun. Mən də hər birinizi salamlayıram. Müsfilər heyətini salamlayıram. Başda Nemət müəllim olmaqla. Və mən ilk öncə Qaradağ rayonu Lüçbatan qəsəbəsində yaşayan Məhərrəm müəllimi salamlayıram. Sağ olsun, o da bizə dəstəkdir. Mənim ilk müəllimim olan, ilk saz müəllimim olan Məhərrəm müəllimi salamlayıram. Və Lüçbatan qəsəbəsindən səs gözləyirəm. Gəncə şəhərinə səs gözləyirəm. Şiştəpə şəhərinə səs gözləyirəm. Şiştəpəlilərdən səs gözləyirəm. Bu qədər. Buyur, buyur, sən dinləyirik. Thank you.
Paşayev. İştirakçı nömrəsi 01. Bu qədər təşəkkür edirəm. O, yol ver Türkün bayrağına. Bax, bununla başladı. Mənə elə gəlirsən təsirləndin. Sizi sözünüzdən təsirləndi. Siz çox dediniz ki, belə Türkün sazı, Türkün sazı gördünüz mənə gözəl ifa elədi. Təşəkkür edirəm. Bu mahnını seçdiyinə görə sənə təşəkkürümü bildirirəm. Və gələk bizim 12 yaşlı iştirakçımıza. Bizim Samirimiz Respublika müsabiqəsinin hətta qalibi də olub, hörmətli tamaşaçılarımız və iştirakçı nömrəsi 02-dir. Ürəklisən? Möhkəm, yaxşı, gəl görək. Gəl, kim də səndən olmasa, bugün mən səndən birəm, ha. Yaxşı, ona görə üzümü ağ eləyirsən, yaxşı ifa eləyirsən. Aha, kömək eləyək. Yaxşıdır, qaydasındadır Samir. Hə, buyur. Axşamınız xeyir, əziz tamaşaçılar və izləyicilər. Hər birinizin axşamınız xeyirli, uğurlu olsun deyirəm. Mən ilk növbədə ustadım Neymət Qasımlı başda olmaqla müsiflər heyətini salamlayıram. Eləcə də aparıcımız Nuranə xanıma dərindən təşəkkürümü bildirirəm. Təşəkkür. Eləcə də Dünya TV kanalının rəhbəri başda olmaqla bütün əməkdaşlarına təşəkkürümü bildirirəm. Azərbaycan xalqından dəstək gözləyirəm. Saza sözə qiymət verən hər bir kəsdən dəstək gözləyirəm. Sazın sözün sehri olan Gədəbəy rayonundan dəstək gözləyirəm. Gədəbəy rayonunun Pərzamanlı kəndində əmim Arif əmi başda olmaqla bütün Pərzamanlı kəndinin ziyalılarından dəstək gözləyirəm. Çox sağ olun. İştirakçı nömrəm 02. Adım Samir Pənahov, sizlərə isə təqdim edəcəyim hava isə orta sar deyil. Aldı görək nə dedi? Can. Thank you.
Cənahov, iştirakçı nömrəsi 02. Gədəbəydən sənə xüsusilə səs istəyəcəm. Elə mi? Gəlsin mi səs? Elə qoy, ustadının bütün sevənləri də sənə səs göndərsinlər, hə? Göndərsinlər. Buyur, əyləş, buyur, əyləş. Və bizim üçüncü iştirakçımız İsmail qardaşımız gəlsin. İsmail Məmmədov, İsmail İncəli deyək ona. Qazaxdan İncə dərəsindən. Alqışlayaq. Axşamınız xeyir olsun, mən də hər kəs salamlayıram və dəyəri aparcımızı, xanımı aparcımızı salamlayıram və dəyəri müsiflərimizi salamlayıram. Ustadımız Aşıq Avdı Musayev başda olmaqla şəxsən onu salamlayıram və bizi bütün televiziya qarşısından izləyən Azərbaycan xalqını salamlayıram və Türk dünyasından dəstək gözləyirəm, bütün Azərbaycan xalqını bölgələrə bölmürəm, bütün rayonlarımızdan və doğma qazağımızdan İncə dərəsindən, qazağımızın bütün kəndlərindən dəstək gözləyirəm. Və məni Rusiyadan da izləyirlər. Dəyərli qardaşlar var. SMS-inizi göndərin də bir qazaqlı saxlayın olsa gədəbərlər məni təhrəməsin. Oxuyacağım hava aran gözəlləməsi və bütün ustadlarımıza Allah rəhmət eləsin. Aşıq Yahyanın bir şeyini, qaymaqlıda şeyini sizlərin nəzərinə çatdıracağım. Sən gəzər sayə, uzadaqlar İstəsən gəzər sayə, uzadaqlar Həyatın dövrəni qaymaqlı dadı, qaymaqlı dayadı Qüdrətdən suğlanır, meyvə bağlayar Qüdrətdən suğlanır, meyvə bağlayar Bahçalar bağbanı, qaymaqlı dadı, qaymaqlı dadı Qədədi qayarım Üç ay yayda əysi olmur qonağı, can verir cansıza kərəm bulağı. Laləli mərgizdin o keçən bağı, gözəllər yığnağı qaymaqlıdalı. Qaçır gülül alası Yayılır hər yana Gözəl sadası Gözəl sadayası İl salah ruh verir ay falah May sonam təmiz havası Xəstələr loğbanı Qaymaqlı dadı, qaymaqlı dadı, qatərləm bayaram. Yahyayam, yazrayam, şey Yahyayam, yazrayam, şeyri hedayadan Alıram ilhamı eldən obadan, eldən obayadan Çalıb oxuyuram, həm də ucayadan
qaymaqlı doldu, nə dərdi qayalı, batarlam bayalam. Sağ olun. İsmail Məmmədov. İştirak nömrəsi 05. Əziz tamaşaçılarımız, hal-hazırda reklamların zamanıdır. Keçid alaq qısa reklam fasiləmizə. Daha sonra yenə birlikdəyik. İmumini deyəcək, deyən yoxsa tək üçününkini? Davam edirik, hörməti tamaşaçılarımız. Artıq biz 3 ifaçının, belə deyək, ifasını dinlədik. Mən çox bəyəndim. Üçünün də ifası bir-birindən baldı, qaymaqdır. Qardaşım İsmail çox gözəl ifa elədi və axırında da sözlərini də deyir qaymaqdır. Qardaş, sənin səsin də qaymaqdır. Və çox istəyərdim ki, sizə SMS-lər gəlsin. İstər Vüqar Paşayevə, iştirakçı nömrəsi 01, istər bizim balaca Samirimizə, iştirakçı nömrəsi 02 və İsmail qardaşımıza iştirakçı nömrəsi 01. Necə bilirsiniz, ümumi SMS faizlərimizə bir baxaq mı, nəzər yetirək mi? Həm münsiflər heyətimiz, hörmətli münsiflər heyətimiz versinlər bir baxaq, görək bizim ümumi iştirakçılarımızın səs faizləri necədir? Deməli, Həsən Kazımov iştirakçı nömrəsi 03-dür. 18,35. Aha. İkinci iştirakçımız gəlsin, Ayaz Buludov, iştirakçı nömrəsi 04, qardaşım, sənin deməli 21,10 faiz səsin var. Əla, gəlsin növbət iştirakçımız Eldar Bağırıb, iştirakçı nömrəsi 06, sizin isə cəmi 20,18 faiz səsiniz var. Cəfərli Bəxtiyar, iştirakçı nömrəsi 10. Səs faizi isə 22,94. Aha, növbəti gəlsin. Mirələm Şikarov, iştirakçı nömrəsi 15, səs faizi 17,43. Aha, hörmətli münsiflər heyətimiz, bu üç iştirakçımız, belə deyək də, bugün bunların ikisini yola salacaq, biri qalacaq, düzdürmü? Aha, gəlin onların bu birinci ilk ifaları haqqında bir sizdən yenə bir belə deyək, indi hər halda siz yaxşı pis deməyəcəksiniz, amma bir ustad olaraq bir xeyir-dua verəcəksiniz. İnanın ki, sizin xeyir-duanız onlara qol qanat verir. Buyurun. Deyərəm. Buyurun, buyurun, buyurun. Çox sağ olun. Mən Vüqardan başlamaq istəyirəm. Türkün bayrağı çox gözəl ifa elədim. Tam səmimi deyirəm. Mən bu musiqini, yəni Nimet Məlinin deyişmişəm, amma mənim dostum Allah şəfa versin, Azər Xanlar oğlu. Mən xarş edəm ona bir alqışlayalım Azər qardaşımızı. Azərin ifasında çox mühtəşəm səs səlir bu oğlu. O boyda, yəni, ürəklə ifa elədi və sən də çox yaxşı, yəni, özü məxsus musiqini, yəni, səhv olmadan ürək qoydun və çox yaxşı var olasan. Samir, hamımızı kövrətdi, Samirin Yəni, maşallah, maşallah, Allah pis gözdən saxlasın. Yəni, bu yaşda bu potensial, yəni bu ürək, biz, nə bilim, özümüz elə, Samir, sən ifa eləndə biz burada özümüz çaş qalmışdıq. Çox gözəl, səni təbrik edirəm. Mən tamaşaçılardan xaric edirəm, hər birizə dəstək olsun, xüsusilə də sən həm də balaza iştirakçımızsan da, sənə dəstək lazımdır. İsmail, bayaq da dedim, indi də deyirəm, İsmail görüb götürmüş artıq o yaşdadır. Səsin də qaymaqdır, Nuranə xanım demiş, özün də gözəl ifa elədin, yəni düz ifa elədin, klasikanı qorudun, saxladın. Həm də biz istəyirik, çox az danışaq ki, siz çox ifa eləyəsiniz. Bir daha uğurlar. Təşəkkür edirik, təşəkkür edirik. Nimət mənim, siz də zəhmət olmasa. Çox sağ olun. Mən bugün biraz həyəcanlıydım, amma yaşadım. Üzünüz ağ olsun, başınız ucu olsun deyirəm. Zəhmətimiz itmədi. Artıq 21-ci əsrdə tam əminliklə deyə bilərik ki, bu sənətin profesional davamçısı var bir mənalı olaraq. Uğurlar arzulayıram hər birinizə. Üçü də gözəl idi. Yəni, mən tam obyektiv olmuşam, həmişə bugün də obyektivəm. Bu üç ifaçının hələ ki ifa etdiklərində qüsur görmədim.
nəzərə alsaq ki, onların yaşından yuxarı ifa oldu. Uğurlar arzuluyuruq və bu templədə yüksələn xətlə davam edin. İnşallah, inşallah. Va, ustaddan gördünüz şəhidlərinə nələr gəldi. Ürəkləndiniz biraz da. Buyurun mənim. Mən də vallahi əsl mənada desək ki, yəni dəqiqliyinlə çox gözəl, üçü də çox gözəl. Çox danışmayaq ki, qoy çoxlu yəni salsınlar, oxusunlar, biz də qulaq asaq. Vallahi üçünə də uğurlar arzu edirəm. Müsabiqə belədir də, müsabiqə yəni seçə-seçə gəlir. Yəni xalqın gözü tərəzidir. Xalq nəyisə pulunu hədər xərcləməz. Birincisi xərclədikləri saz üçündür. Bugünkü bax bu müsabiqəyə. İkincisi də yəni hədər nəyəsə xalq, nəyəsə səs verirsə, o ucalacaqdır. Birinci ucaldan Allahdır, sonra xalqımızdır. Xalqımız yəqin ki səs verəcək. Bunlar içindən yəqin seçəcək də indi. Amma məndən olsa Dərat Qağanın ki olmasın, böyük üstadımızın elə hamısı burada qalardı. Hamısı burada qaldı. Uğurlar olsun. Təşəkkürümü bildirirəm. Doğrudan da xalqın gözü tərəzidir və o məqama çatanda ki, söhbət sazdan gedir, sözdən söhbət aşıq havalarından gedir. İnanın ki, orada o zərgər dəqiqliyinə bizim xalqımız bilirəm ki, bu havaların hər birini çox gözəl bilirlər. Çünki bizim aşıq havasını həqiqətən sevirlər. Yenidən ifalarımıza yer verək. Yenidən siz ifa edin ki, sizin səsinizi, sədasınızı eşitsinlər. Birinci, səndən başlayaq mı Vüqar? Başlayaq. Vüqarın iştirakçı nömrəsi də əziz tamaşaçılarımız 01-dir. SMS-lərinizi əskik etməyin bu gözəl ifalara. Əslində siz təkcə Vüqara yox, elə müəllimin də dediyi kimi sazın, sözün özünə səs vermiş olursunuz. Buyur. Daha axşamınız xeyir. Hər birinizi bir daha salamlayıram. Mən musiqilərimizi təqdim etmək istəyərdim. Qarmonda sağ olsunlar, bugün mənə dəstək olurlar hər biri. Rəşad qardaşım, sintizatorda Sərxan qardaşımız. Nağarada Rafiz və qoşa nağara Udarnikdə isə Əlixan qardaşımız. Sağ olun. Gəncə şəhərindən, əm vilayətdən, əm oğlu Elmardan, hər birindən səs gözləyirəm. Turaldan səs gözləyirəm. Dostumuz, qardaşımız Gəncə şəhərinə. Xəyaldan səs gözləyirəm. Rövşəndən səs gözləyirəm. Hələ ki, bu qədər. İnşallah səs faizlərdə olar.
alqışlayın. Təşəkkür edirəm. Vüqar Paşa paşalara layiqli bir ifa oldu. Mən amma çox istəyirəm ki, ifadan əvvəl və yaxud sonra havanın adını deyin. Qoy xalqımız hər havanın adını bilsin. Yaxınlaş zəhmət olmasa havanın adını de. Şınıq təranələr. Şınıq təranələr. Əla. Təşəkkür. Təşəkkür. İştirakçı nömrəsi 01. Əziz tamaşaçılarımız. Mənim balam gəlirmi? Belə ifadan sonra görüm indi ne inəyəcəksən? Burada gərək elə eləyəsən ki, belə meydan aləm dəyə bir-birinə. Gəl görə, gəl Gədəbəyli balası, gəl. Mikrofonu da düzəldək. Özü düzəldəcək. Okey, elə ifa eləyirsəz, özü düzəldəcək. Buyur. Yenə də mən hər kəsi salamlayıram. Qızıldan dəyərli vaxtlarını mənə sərf edib baxanlara təşəkkürlüyümü bildirirəm. Mən Tovuz rayonundan dəstək gözləyirəm. Tovuz rayonunun Yanıqlı kəndində əmim oğlu Əkram başda olmaqla iş adamı Eyvaz və Əli qardaşlarından dəstək gözləyirəm. Mən bu gün sizlərə isə qəhrəmanı ifa edəcəm. Çox sağ olun. İştirakçı nömrəm 02. Samir, sən de ki, Azərbaycanda olan bütün iş adamlarından dəstək gözləyirəm. Buyur. Mən bu gün sizlərə qurbani dastanından danışacağım. Sizlərə ərz eləyim qurbani dastanından. Qurbani Pəri xanımın eşqi ilə Gəncə şəhərinə gəlir. Dədə yediyərlə qurbani qabaqlaşır. Deyişmə məclisi qurulur. Qurbani qabağa düşür, aldı görək qəhrəmanı, üstündə nə deyir, qullunuza ərz eləyək, siz də şad olun, xoşbəxt olun, aldı görək Samir qəhrəmanı üstündə sizlərə nə deyir. Seyrinə vardım. Gözüm düşdü gözəllərin dördünə. Altısı bəd əməl dindirmək olmur. İkisi mehribandı onun dördünə. Dədə yediyər cavab verə bilmədi. Aldı görək o biri bəndində qurbanı nə deyir? İkisi bir səhrada yatıbdı. On ikisi bir səhrada yatıbdı. Yatıbla da xavi vinə ay batıbdı. Səkiz şey var bu dünyanı tutubdı. Abın ata aşka ki baddi dördünə. Allah ayla balam, Allah ayla, Allah ayla sonam, Allah ayla, Allah ayla gedən, Allah ayla gülüm, Allah ayla. Səkiz şey var bu dünyada.
tutuldu. Kaçı baddi dördüne ay dilim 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 şirin dilim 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 dede yediyer cevap vere bilmedi atalar yaxşı deyip papaq atda oğlanlara sataşma qazanın örtülü qaynasın. Aldı görək qurbanı sözün tapşırmasını necə deyir? Sağollaşdı. Pəri xanımın eşqi ilə yoluna davam elədi. Sağ olun, xoşbəxt olun. Samir Pənahov, Allah səni qorusun, Allah səni saxlasın. O papaq altda oğlanlar var, edirsən, oğlanlardan bir də sən səni. Bugün nə qədər SMS yığsan, o başındakı buxara papağa görə yığacaqsan, bilirsən? Alqışlayaq Samiri bir. Buyur, əyləş yerində. Samirin, əziz tamaşaçılarımız, iştirakçı nömrəsi 02-dir. SMS-lərinizi əskik eləməyin. Belə gözəl ifa, belə gözəl ses qoy yarışmamızın axırına qədər sizlər üçün burada qalsın ki, həftədə iki dəfə sizin evlərinizə canlı-canlı qonaq gəlsin. Və növbə çatdı mənim İsmail qardaşıma. İncə dərəsindən görək bizim üçün nə ifa eləyəcək. Alqışlayaq. Mən də yenə qazaxınlardan səs gözləyirəm. Hərəsi bir SMS göndərsə, yəni ki, yetərli olardı. Yəni, əsirgəməsinlər. Mən də... Qazaxınlardan İsmailə səs istəyirik. Oxuyacağım hava müxəyyə havasıdır. Allah canını sağ eləsin. Gözəl şairimiz Əhməd Höntoğlu'nu oxuyacağım. Mən həmən oğlanam. Buyurun. Zirveler tazı
dağlarda bal gede gede. Ürekten üreye yol gede gede. Ay solam yol gede gede. Güldüm eşkimi ama. Təşəkkür edirik və İsmail qardaşımıza təkcə Qazaxdan yox, Azərbaycanımızın bütün bölgələrindən, eləcə də bütün dünyada yaşayan Azərbaycanlılarımızdan, damarında Azərbaycanlı, damarında Türk qanı axan bütün vətəndaşlarımızdan səs gözləyirik. Bizim bax bu üç iştirakçımıza biri-birindən gözəl ifa edirlər. Həqiqətən mükəmməl, akademik ifa edirlər. Mənə elə gəlir ki, biz bunun üçün bizim çox hörmətli müəllimlərimizə təşəkkür etməliyik. Çünki bilirsiniz ki, artıq neçə illərdir Azərbaycanımızda akademik səviyyədə aşıq sənəti belə deyək öyrədilir, universitetdə öyrədilir, Mədəniyyət və İncəsənət Universitetində öyrədilir. O kafedranın açılması, o fakültənin açılması əslində aşıq sənətinə olan çox böyük ehtiram idi. Orada çalışan bütün müəllimlərimizə təşəkkürümü bildirirəm ki, o müəllimlərimizdən bizim münsiflər heyətində də var. Nəsə bir sözünüz varmı? Demək istəyirsinizmi bir söz? İştirakçılara bir ürək dirək verəkmi yenidən? Bir çox sağ olun. Doğrudan mükəmməl ifadədir. Heç adam qıyıb söz danışmaq istəmir. Mən inanıram ki, növbəti ifalarımız da belə gözəl olacaq. Burada söz artıqdır, mən belə düşünürəm. Hələ ki, mükəmməl gedir. Yəni, elə bir ifadədir. Biri müasir ifa etdi, şınıq təranələri qüsursuz ifa etdi. O birisi qəhrəmanı ifa etdi, qurbanidən ifa etdi. Mükəmməl, klasik forma göstərdi. İsmail da yenə onu kimi müxəyyini mükəmməl ifa etdi. Hələlik qüsur görünmür. Qüsur görünmür. Mükəmməl ifa etdi. Yəni, tamaşaçılarımız da baxır, biz obyektiv danışmışıq, obyektiv olmuş həmsə. Varsa, buyursun, həmkarlarım desin, mən istəməzdim o ruhu pozaq, musiqi geçsin. Amma bir məsələ var, indi tamaşaçılar da qalacaqlar belə ki, kimə səs verək? Artıq görünür orada. Üçü də gözəl ifa edir, üçü də. Məndən olsa bir xayiş edərdim, bilirəm, bu qaydalara ziddi. Bunları itirmək çox ağır olacaq. Həm müsabiqənin reytinginə, həm bizim ruhumuza. Bəlkə bir möcüzəli bir dəstək olsun, bunların elə hər biri qalsın. Çünki klasik sistem, müasir sistem, hər biri profesional gedir. Qalsalar daha yaxşıdır. Tamaşaçılar obyektiv olsun. Aktiv olsunlar orada tamaşaçılarımız. Elə
normadan çox səs versinlər, qoy qalsın üçü də. Mən rica edirəm tamaşaçılarımızdan bu gözəl səsləri itirməyək. Ən azından siz ekran arxasında əyləşmisiniz evlərinizdə və sizə canlı-canlı bu gözəl ifaları təqdim edirlər. Niyə də siz hər həftə, gələn həftələrdə də bu ifaları eşitməyəsiniz? Bu ifaları eşitməkdən özünüzü məhrum edəsiniz. Ona görə SMS-lərin sayı bol olsun. Sonra münsiflər heyətin qərarı ilə ola bilsin ki, bu iştirakçıların üçü də burada qalar. Bəlkə hal-hazırda biz elə digər iştirakçıların da səs faizlərinə baxaq. Baxaq mı? Baxaq zəhmət olmasa, görək onların səs faizləri necədir? Onların da arasında bilirəm ki, həyəcan var. Həsən Kazımov, iştirakçı nömrəsi 03. Həsən, səndə 21,88%-dir. Ard bol olsun. Ayaz Buludov, iştirakçı nömrəsi 04. Ayaz, qardaşım, səndə 16,67%-dir. İnşallah çox olar. Digər iştirakçımıza baxaq. Eldar Bağırov. Eldar Bağırov iştirakçı nömrəsi 06. Eldar sizdə 13,54%-dür. Səs istəyirik hər bir iştirakçımız üçün. Cəfərli Bəxtiyar iştirakçı nömrəsi 10. Sizdə isə Bəxtiyar 16,67%-dir. Mən hər biri üçün səs istəyirəm, əziz tamaşaçılarımız. Digər iştirakçımıza da baxaq. Mirələm Şikarov, deməli, iştirakçı nömrəsi 15. Mirələm, səndə isə 14,58%-dir. Çox olmasını diləyirəm. Elməddin İxtiyaroğlu, iştirakçı nömrəsi 16-dır. Elməddin, səndə isə 16,67%-dir. Mən bütün tamaşaçılarımızdan yenə bizim iştirakçılarımız üçün səs istəyirəm. Çünki bu səsi siz təkcə onlara vermişsiniz. Bu səsi siz əslində bizim saz sənətimizə, söz sənətimizə verirsiniz. O sənətə verirsiniz ki, əsrlərdən üzübəri Azərbaycan var olan dövrdən bu günə qədər bizimlə yaşayıb, gəlib, qalıb. Və bizim borcumuz nədir? Bir, belə deyək, tamaşaçı olaraq, hər kəs deyir ki, vətənimiz var olsun, Azərbaycanı gələcəyə aparaq. Nə ilə apara bilərik? Hərə özünə düşəni eləsin. Bax, bu axşam, bu gecə sizin üzərinizə düşən vəzifə nədir? Sadəcə olaraq bir SMS göndərmək. Bir SMS-inizi əskik etməyin. Növbəti ifalara hazırıq. Vüqar, səndən başlayaq. Çox gözəl ifa eləyirsən, Vüqar. Doğrudan gözəl ifa eləyirsən. Barmaqların o qədər itidir, o qədər gözəl ifa eləyirsən. Deyə hansı havanı ifa eləyəcəksən, onu da bilsinlər. Öncə mən Qaradağ rayonunda Mədəniyyət Sarayının direktoru olan İkram müəllimi salamlayıram. Sağ olsun, o da bizə dəstəkdir hal-hazırda. Sağ olsun. Bu qədər. Bu qədər. Löşbatanlardan səs gözləyirəm. Löşbatandan. Aha, əla. Gədəbəydən səs gözləyirsən. Gədəbəydən. Böyük Qaramuratdan, kiçik Qaramuratdan hər birinə səs gözləyirəm. Ay, Gədəbəylər. İfa edəcəyim ava Ruhani. Ruhani, gözəl, buyur. Thank you.
Təşəkkür. Gürültülü alqış istəyirəm Vüqar üçün. Vüqar, çox sağ ol, təşəkkür edirəm. Çox gözəl ifa edin. O qədər saz sənə, sən də saza yaraşır sanki. Vüqar müəllim, bu tütək səsindəki Hüseyin Saraçlının ruhanisidir də. Hüseyin Saraçlının ruhanisini ifa edirsən. Nə deyim sənə, Allah səni qorusun. Nə yaxşı ki, Azərbaycanımızın belə gəncləri var. Alqışlayaq Vüqarı. Vüqarın iştirakçı nömrəsi 01-dir, əziz tamaşaçılarımız. Mən şəxsən öz adımla rica edirəm. Vüqar üçün SMS-lərinizi əskik eləməyin mərməzlərim. Təşəkkür edirəm oğlum sənə, min təşəkkür. Mənim gözəl balam, gəlsin görün mənim qədəbəyli balam. Görün indi o nə eləyəcək. Görün indi o nə eləyəcək. Samirin, əziz tamaşaçılar.